Böyüklərimizi qoruyaq aksiyası artıq Qobustanda fəaliyyətdədir. Böyüklərimizi qoruyaq adlı sosial aksiya Bakı şəhəri və Abşeron rayonunun ardından 50 saylı Qobustan Abşeron seçki dairəsi üzrə millət vəkili Şahan Zeydzadənin təşəbbüsü ilə Qobustan rayon icra hakimiyyətinin dəstəyi ilə artıq Qobustan rayonunda fəaliyyətə başlayıb. Bu barədə Xəbərdar.net-də millət vəkili Şahan Zeydzadə məlumat verib. Millət vəkili bildirib ki, bununla bağlı könüllülər qərargahı artıq öz işinə başlayıb. Qərargahın yaradılmasında əsas məqsəd Qobustan rayonu ərazisində yaşayan və yaşı 65-dən yuxarı olan tənha vətəndaşları sosial qayğı ilə əhatə etmək, onlara sosial məişət xidmətləri, o cümlədən ev təsərrüfatı ilə bağlı işlərdə, əsas tələbat mallarının, dərman vasitələrinin alınmasında, kommunal ödənişlərin edilməsində və s. işlərdə lazımi köməklik göstərilməsidir. Könüllülərin və Dövlət Sosial Müdafiə Fondu Qobustan rayon şöbəsinin sosial xidmət sektorunun birgə dəstəyi ilə vətəndaşlara sosial xidmətlər göstərilib. Həmçinin qeyd edək ki, artıq Qobustan rayonu üzrə icra hakimiyyətinin təşəbbüsü ilə 100-dən çox 65 yaşdan yuxarı şəxslərə qida məhsulları yardımı çatdırılıb. Məlumat üçün bildirək ki, İqtisadiyyat, Əmək və Əhalinin Sosial Müdafiəsi, Təhsil Nazirlikləri və Azərbaycan Açıq Səhmdar Cəmiyyətinin birgə təşəbbüsü ilə həyata keçirilən Böyüklərimizi Qoruyaq sosial aksiyası xüsusi karantin dövründə yaşı 65-dən yuxarı olan tənhalar üçün nəzərdə tutulub. Sosial Xidmətçi və Təhsil Nazirinin bir tələbə könüllü proqramının tələbə könüllüləri çağrı mərkəzinə edilən müraciətlər əsasında ünvanlara daha tez, rahat getmək və kömək göstərilməsi işləri operativ icra etmək üçün ödənişsiz taksi xidmətindən istifadə olunur. Bayır axşam olduğuna görə qaldı, sabah yenə gəlmiş deyəcəklər. Çox sağ olun, Allah hamımızın kömək olsun. Bizə qayğı göstərdi gücə görə, bizə köməklik elədi gücə görə. Allah prezidentimizin də dadına dursun, köməyi olsun. Sağ olun, Allah köməyiniz olsun. Sizin də köməyiniz olsun. Bunları yığdıq səhəri, indi bunu da inşallah sabaha həll edəcəyik inşallah. Mirzə Mirzəli, Xəbərdar TV üçün.